Xəbərmi YouTube kanalının daimi izləyiciləri, hər birinizi salamlayıram. Kanala abunə olub, videoları bəyənməyi unutmayın. Müğənni Qumral açıqlaması ilə diqqət çəkib. Yenilik Yaz xəbər verir ki, ailəsi ilə bağlı danışan sənətçi maraqlı etiraf edib. Ayın 22-si evliliyimizin 19 ili tamam oldu. Mən ağılsız qız olsaydım, ailəm qalmazdı. İndikilər biraz çətinlik görən kimi ailəni dağıdırlar. Dağıtmaq asan, qurmaq çətindir. O qədər gözəl xatirələr var. Ailəmizi hal-hazırda ikimiz də qoruyuruq. Ancaq zamanında anamızın çox dəstəyi oldu. Gənc vaxtı mənasız yerə çox söz-söhbətlər olurdu. Adi şeylər böyüyürdü. Ayrılmaq istəyirdim, məqamlar olurdu. İndi bir-birimizə güvənimiz daha çoxdur. Hörmətimiz daha fərqlidir. Qızımız 11-ci sinifdə oxuyur. Hazırda da ərim qısqanır. Səhnədəyəmsə müəyyən şeylərə icazə verməlidir. Mən onun yanındayam. Əsas geyimlərdir. Yaraşırsa xoşlayıram hər şeyi geyinməyi.